Herkese salam, kanalıma hoş gelmişsiniz. Bugün Bekarlar Liseyi, yani öz məktəbimin ikinci ildeki məzunlarını hazırlayıram və son rəngə hazırlıq vlogunu başladıram onlarla. Artıq son dərslərimizdir. Bugün 11 A, B, C, Y 4 sinifin birləşimi bir vasımız var. Onu eləyəcəyik. İnşallah gedim görüm kimlər gəlir. Çıxmışam, hazırlaşmışam qəşəng. Onlara da demişəm, vlog çəkəcəm. Dedim, bəzəncəm, gəl. Gəl, gedək görə nələr olur. Çatdıq. Baxım sizə. Hello. Necəsiz? Niyə gecikirsiniz? Ben bilirdim ki hamı gecikir. Ay bunun dırnaqlarına bak. Tam aşkı. Dün elədim ki. Ay ne gecəyim mübarəkdir. Nereye giyinəsən? Elə bu rəngdə üstünə yəni bu rəngin güllər var. Qəşəng. Qəşəng elə pışpış. Ay salam, niyə gecikirsən? Yatmış nə? Mən bu rəqsi bilirəm. Bəyəndi. Bu videoda. Ay salam, çözüm nə olur? Hello deyin. Salam eləyim mənim izləyicilərimə. Salam. Sağ olun mən. Bu maski sənə zətdə. Sən Qaqalar. Mən səkir ol. Mən sizi çox istəyirəm. Mən səkir ol. Hə. Ay, sən də qan. Dostlar, bunu editləmək də var. O editləmək var. Amma normal şey deyil. Mən eləyim məhsələyəm. Dostlar, necəsiniz? Ay, dursunuz. Güzel seçirəm. Uşaqdılar elədi. Saxladıq. Oradan baxın bir dənə. Bir dənə baxın da sevdim, ona qədər deyil. Mən bir dənə buna baxım sonra. Dört gün qalır. Aynı onu deyə bugün. Çox qəşəy, deyəm mənimlə. Buradan. Gene zoom ile. Araba attın, açtın. Geçti. Sen de sırası geçtin de bunu. Sen de atıp eğilirsen. Kaldırır. Elde. Buradan kaldır da bunu otomatik. Eğdin kızıp köp eğilir ama bu otomatik kalkmalıdır. Ay sağ ol. Abi beni çekirsen. Yok Mermi, ben bağladım şey. Seçeyim Mermi, valla seç. Evet, geçtim. Hop, eğildim. Yaptık.
kenardan düzdü. Geçen görünüyor. Süper. Üç, bir en düz dayan. Üç, dört. İkimiz de adım attık. Bir. Yok, eğilir mi? Çok güzel bir yerde. Elme lazımdı burada. Bacarmırlar hem elme. Töv, töv eğilir sen. Yaşı, geçen gel. Eğilir mi? Hayatım, böyle bak. Hayat. Ama bir de İnanmıyorum. Ne inanmırsın? Hayır. Eğilebileceğimi inanmıyorum. Bak bak. İkiniz de bu ayaklarla yana adım attınız. Sen fırlandın. Hop eğil. Geçen gel. Siz eğilebilirsiniz. Meşk eleyim de. Eleyemmişsin olsun. Eğil o rahat buradan çiğinle eğilemezsin. Yeti çiğinler yakın dayanmaz. Aç. Bunu kaldı. Üstünde koy. Aydındır. Hı. Ellerini tam aç ve kaldı kenar. 3 4 getdi. Hop. Ha biraz da bax da bax bax. Bax. Hə, baş aparmalısan sən az. Sağ ol, qəşəng yerdir. Kaldı. Getdi. Aydındır. Birazdan eləyərsən. Eləyərsən, eləyərsən. Mən bizdə də alınır elə. Çox yaxından çəkmirsən. Yox. Yaxşıdır. Sağ ol. Sağ ol. Abunə ol. Tüp bəzi arxalarında sessiz. 3 4 Fırandı getdi. Hop. Qəşəng görsən. Kamera arxası. Gəldim, evə oturdum. Baxın, bəlkə hərəkət edəcək. Hamı mutsuz deyə elə bil. Amma 12-də gələnlər bir də öyrədəsiz. Hı? Yox, yaxşı. Yox. Amma sizin gəməsən çək. Çəkəyəm əlmə. Nə gözəlsən. Mən daha gözəlim. Necə motivasiya verirsən? Sən də gözəlsən həyatım. Vay fərqimizə baxın. Yəni saçım düzəldi. Keçən ləli idi saçım düzəldən gedib gəlib indi bu. Saçım kəsdirəm olsa bu gün 0. Sıfır mı? O, müəllimə nə qəşəng təsbehiniz var. Baxın. Salam Cəlifə. Amberiyədən incilər. Görə bilsən. Gəl bura. Nə gecədə bəzəm bizəm gəlib. Salam aleyküm. Məsəbə də şəkəssin. Hə, sabah da olacaq. Yes. Ay, dobili bala var. Gedə məşq eləyək. Gedək. Öldü, öldü. Məlmə əzəcə Mən? İndi gəlmə sizin, iki. Ev yox. Ev yox. Bəli. Baxın. Tanıyaq. Salama var. Tanıyaq. Quliyev Elçin. Beynini dik saxla heç olmasa. 17 yaşım var. Aha. Hər şey var. Riyaziyyatçı olmaq istəyirəm. Həyatdakı adamlarla. Beynəni video çəkir. Elə bir kim. Elə bir şey ixtira eləyəcəm ki, heç kim tapa bilməsin. İnşallah. Sevda. Mən Sevda bu da niyə? Əsən o xəyal, ən böyük xəyalı biznesman olmaq. Holding sahibi olmaq. Öz holdingini quracaq. Xəyal sahibi. Siz hamınız qoyun.
Görün ne geçer vermemiz var bizim. Diyan, diyan, diyan. Ay Allah! Biz de buradayız. Yıkıldı. Tugay. Ay topili babalarım. Nerede başında şu? Bir de ben de eğileyim. Bakalım bu şeyi, bak bakalım. Aaa sakalımı kim dörtü? Ben de sakalım. Kim daştı? Dağmışsın deme bu. Dağmışsın sen abi. Sizin boynu sindirdi diye ben mecbur buradan beri çekireme. Sizin boğa bizi tirelli değil mi Ayman? Ne dedin? Ne? 1.45 de olabilir. 1.61 en lütfen. 1.71 de menem ben. O satmanımıza fark etmiyor. Ya ya. 1.10 atsan tirelli sen. Aa öyle mi? 1.10. Emel mi? Ele yok. Bir de NPC seçeyim sizi. Boynumuz fazla çeteyle ele. Emel mi? Seçin. Çek. Şu da NPC. Bir şey ama NPC seç de NPC. Çetin NPC seç bir de. Mermin de buraya gelin. NPC. Ay geldim hayatım. Allah ya. Ay ay ay. Ay ay sonuna geldi. Nige şey sen. Kimin de kırmızı gülü? Necəsə məmə. Sağ ol, sənəcəsən. Sağ ol, yaxşıyam. Yaxşı. Ay elli. Ay elli. Necəsə məmə. Sağ ol, sənəcəsən. Yaxşıyam, qapımız bağlı olub orada qaldıq. Bəli, darvazalar arxasında qalmışıq. Bax. Biz gözləyirik görək nə vaxt çıxır. Aslan da çıxara bilərəm onu. Dostlar kolonkasız qalmışıq. Kolonkasız görək kimə tapar. Məmə nə olacaq kolonkasız? Bu qız da deyir ki, yoldan keçən hər kəsdən kolonka istəyə bilərik. Məncə istəyə bilər. Görək kimdən tapdıq Allah kəni. Kompas olsun. Sənlə mən gedib bizə verəcəm. Heç nə oynayacaq. Baxın, mən bizə belə ağlayacağım yəqin videolar. Ay, deyir misin? Görüşərik də. Görüşərik də. Tez-tez eləyərik başqa. Sağ ol, yaxşı. Çiçək mənə var nə? Sağ ol. Mikrofon gözəlsin. Yəni Zeynəb o hanı? Müəlliməmiz əsərində yoxdur. O da yoxdur. Mən o moment başqa idi o. Tutduramadı mənim. Tutduramadı olur arada. Mən əsəbləşməklə. Həstə qasma yerini görmədim. Arada mı? Sizə hər zaman əsəbi idim. İndi son dərslərdə öyrənmisiniz deyə şey eləməmişəm. Bax xətrimizə dəyməyin də bundan sonra. 3 günə məzun olduq. Sizə mənim xətrimə dəyməyin yaxşı. Boşdur. İndi gəlirsiniz. Hardadır? Metrodadır. Hardadır? Hansı metroda? Mən də bilirəm metrodadırlar. Aylıb. Tədrüqam kimi cavab verir. Deyirəm hardasan, deyir yerin altında. Tez olun, gəlin. Təcili. Təcili bura gəlin. Qaça qaça özdə, marafona çıxın. Hansı metrodadır? Əhmədli. Yaxşı, tə gör. Üzümə bax. Zeynəb, gələndə danışarsan. Gələndə danışırım. Bəs o biri Zeynəb hardadır? Allah bilir. O biri Zeynəb nənəsinin evindədir. Dəqiq, o gəlməyir. Nəyə dostlar? Başlayaq da onda bir. Başlayaq. Mən başlayaq deyirəm sizə başlayaq. Gəldi. 2 Mən yaxşı oynamışam. Üç dəfə solardım qaldırmağa. Sən niyə elə çaşırsan özdə? Nə mənim? Niyə elə oynamırsan deyirdin? Niyə? Biraz mənim mənzalı oxşadır. Yaxşı. Elə. Mən bütün gülməyimi son zəngə saxlayıram. Partlaş edicim. Hə, orada. Geldi. Bu hareket çok güzel terdi. Oynadığı için. Senin canın için o hareket. Oldur
Sorma. Azatlıq ayda belə. Belə? Belə. Qaldın axırıncı burada. Sırası getdim. 1, 2, 3. Yox, 50 tam aç var. 1, 2, 3 gətirdim bura. Biz gəyib soğuk. Aşağı salın. Ay, mənə də aldı, nə olar. Gəldin. 1, 2, 3. Qoydun. Qaçın, buranı kəsərsin. Gözündə. Xeyr, xeyr. Qalmışsan, 50 sırası açsın. Bilirəm. Bilirəm, var. Uşaqlar, dərslərimizə yazılmaq istəyirsinizsə, müəllimənin Instagram səhifəsinə müraciət edə bilərsiniz. Aşağıdadır bu əl biraz. Adımı verənə pulsuz eləyir. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46, 47, 48, 49, 50, 51, 52, 53, 54, 55, 56, 57, 58, 59, 60, 61, 62, 63, 64, 65, 66, 67, 68, 69, 70, 71, 72, 73, 74, 75, 76, 77, 78, 79, 80, 81, 82, 83, 84, 85, 86, 87, 88, 89, 90, 91, 92, 93, 94, 95, 96, 97, 98, 99, 100, 101, 102, 103, 104, 105, 106, 107, 108, 109, 110, 111, 112, 113, 114, 115, 116, 117, 118, 119, 120, 121, 122, 123, 124, 125, 126, 127
Dersimizi ve bitirdik. Məşqimizi. Bir yanıcı məşq elədik. Azca bu boyda məşq elədik. Azca da mı? Burada mən deyirəm ki azca deyil. Azca deyil mi? 3 dəfə məşq eləyiblər deyir azca deyil. Neysə. Biz çox şey çəkirik. İkinci gün bir də gələcəm. Son zəngdən bir gün qabaq məşq eləyəcəyik. Tamam. Sən mi ikinci gün bizdə mən də alınma? İndi məşq eləyəcəm. Sən elə döyərəm. Elə döyərəm. Mən burda məşq elətdim. Elətdirəm. Elə. Getdim mən. Sağ ol. Sağ ol. Artıq gəlmişəm zəkaların son məşqinə. Sabah son zəngdir. Bu gün də general məşq var. Gəlmişəm olaraq məşq elətdim. Gidə-gidə kimlər gəlir. Salam dostlar. Bədiz 15 dəqiqə. Deyib keçəcək. Dayan görüm, arası boşdur. Deyib keçəcək. Dayan, burasında yazacaq. Axır ki, boş yer tapıldı. Gidə getirəcək. Necə görünürəm? Ziyadır. Aç mikrofonu qoy, danışacaq. Buyurun. Necəsən Ziya? Mən səsindən hiss eləyirəm ki, sən indi durmusan. Hələ əlizini yumdur. Haradasan? Mən indi şeydəyəm. Qoyun. Hacan yazdım. Deyən görək. Pişdim. 12 olanda gəlməsən, bura sənin boyu verir. Saçını kəstirib bu uşaq. Aha. Mərmi görəndə qorxdum Allah. Şokad. Yox, əladır saçın. Çox qəşəngdir. Mən çox bəyəndim. Mən bayağı bəyəndim. Mən bayağı bəyəndim. Lütfən zövqümə güvənin. Bir şey bəyənməyin. Təşəkkürlər. Bəyənsə videomuza like. Ay, don bilir. Kamerada biraz şişək sənə yatır. Skandal. Eyni. Usta ayağına getmişsin. Skandal. Sən yiyib məyi qucu eləyirsən, elə yadımda qalacaqsan. Flaş, flaş. Ay, mən də sizi çox istəyirəm. Mən boş ver. Aynı gün. Bir dəri bir sürdü, sıxma. Teşəkkürlər. Deyəm, bənə fişəydi bu. Bənə fişəydi o, bənə fişəyi yox. Çox var idi. Hər rəngdə. Mən sağdan sola çıxıram, gəlin götürün. Axı yazdım da. Götürün. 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 Sabah sən zəngdir mənimə, belə şey olmaz. Görək də, nə bilim valla. Tam razıyam mı? Hələ o döyür vəziyyət. Hər zaman mükəmməllər üçün bir yer var. Bən. İnşallah qəşəng olur. İnşallah. İnanıram ki, qəşəng olur. Mən inanmıram, amma inşallah. Üçün elini çağır. Yine rəksiliyyət daha. O, el üçün köynəkdi. Ağın tərbən. Mükəmməliyyətçi. 650 bəl. Ama da her şeyden basmıyor. Onun için axı baxaraq olacaq. İnşallah bu il məktəbin kuatı olur. Mənə varaklıkı verdiyinə görə xət-xətdə cücünə yazıram. Necə hörmətsiz. Orada siz bacaracaqsınız. Yalnız siz bacara bilərsiniz. Onlar da bir qovu yazılacaq. Saçım düzəlimi. Yaxınlaşdır, yaxınlaşdır. Deyir, get. Yaxınlaşdır bir dənə. Allah qalasın. Səhsə var da. Buyurun. Doldu yeri, yeri doldu. Bitti. Düz yerlər. Hə? Elə oldu. Nəsir, gedək Ömər, gedək bir kafeyə. Gedək.
Ben de Twitter'a. Nedir diyeyim? Bank atın, abone olun. Bildirişleri açın. Comment atın dostlar. Müəllimlərinə köynək ünlü yazdırırmış. Müəllimə xanım, müəllimə xanım. Bəli. Kənan bəy siz yazdırdı. Sözlə geçirdi, kopyalasın. Mənə kameranı gəl bax. İnşallah tam hazırdılar. Sabah son zengdi. Ümid edirəm ki, hər şey yaxşı keçər. Ümid edirəm ki, üzümü ağ eləyərlər. Belə videonu bağlamaq istəyirəm artıq. Əgər videonu bəyəndirsə, bəyən tutmamazmağı, kanala abunə olmağı, bildirişləri açmağı və şərh yazmağı unutmayın. Sağ olun.